Əziz izləyicilərimiz, bugün biz Xırdalan şəhərinin mərkəzi Heydər Parkın qarşısında Heydər Əliyev prospekti yol kənarında yeni tikili 10 mərtəbəli binanın 8-ci mərtəbəsində ümumi sahəsi 51 kvadrat olan tam təmirli mənzil təqdim edirik. Yeni tikili binadır, lifli bir binadır. Mənzil təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Gördüyünüz qonaq otağı da qonaq otağının qarşısından balkona çıxışımız var. Giriş qapısını görürsünüz, belə bir dəhlizimiz var. Burada bizim yataq otağımız yerləşir. Kombi xəttləri çəkilib, su, qaz, işıq daimi var. Lift hazır işləyir, vəziyyətdə bina tam yaşayışlıdır. Burada isə sanitar qovşağımızdır. Qiyməti çox münasibdir. Burada mətbəx yığılıb. Belə bir mətbəximiz var. Ümumi sahə 51 kvadrat, qiymət 67.500 manatla satışa çıxıb. Mənzil haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər, sağ olun.